Əməkdar artist Elnur Kərimov dostları ilə öz evimizdə. Yığışırıq Elnur Gildə çox tez-tez oluruq. Bu necə dostluqdur ki, sən bu adamın evini tanımırsın. Aktyorun tənqid edib söz göndərdiyi şəxslər kimdir? Amma bir çox insanlar var ki, indi də elə bəlkə də baxacaqlar bizə. Elnur mənim başıma oyun açmışdı. Öz evimizdir. 12 may yeganə cansaylin təqdimatında.